Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlərim mən meyvə şirniyyatı hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Bunun üçün 4 ədəd yumurta, 450 qram şəkər tozunu əlavə edib mikserlə yaxşı qarışdıracağım. Şəkər tozu əriyənə qədər. Və mikseri dayandırıb 350 qram xamanı əlavə edəcəm və 1 paket vanil, 1 paket qabartma tozu əlavə edib təkrar mikserlə qarışdırıram. Və yenidən mikseri dayandırıram. Otaq temperaturunda əriyən 250 qram kərə yağında əlavə edib təkrar mikserlə qarışdırıram. Yağla birlikdə yaxşı qarışdırdıqdan sonra mən 1 kilo 200 qram un əlavə edəcəm. Ələkdən keçirib bu cürlə əlavə edirəm. Yəni mikserlə qarışdırmağa ehtiyac yoxdur. Bu cürlə qarışdırıcı ilə qarışdırıram. Və sonda isə əlimlə yoğururam. Xəmir biraz ələ yapışqan xəmir olsa belə narahat olmayın. Çünki xəmirin öz şirəsi toparlayacaq xəmiri, bərkidəcək, tutacaq özünü. Və xəmirin üstünü streç kolonka ilə bu cürlə bağlayıb 1 saat dinləndirirəm. 1 saat dinləndirdikdən sonra artıq kündələrimi bölməyə başlayıram. Mən şaftalı ilə armudu 50 qramdan etdim. Gavaldan əriyi 35 qram, alçanı 30 qram, gilası da 10 qramdan etdim. İndi isə kündələdiyim xəmirlərə meyvə forması verirəm. Bu cürünə armudu başını bu cürünə uzun soğun edirəm. Aşağı hissəsini yuvarlaq edirəm. Şaftalı meyvəsini isə yumru formada edəcəm bu cür. Və ərikdən gavalını birazcə badam formasında edirəm. Alçayla gilası isə yumru edəcəm yenə. Bu ərikdən gavalıdır. Bu formada olur. Kündələrin hamısına forma verdikdən sonra yağlı kağız sərilmiş listin içərisinə yerləşdirib öncədən isitdiyim 180 dərəcəli sobada yarım saatda bişirməyə qoyacağım. Gördüyünüz kimi artıq meyvə şirniyyatım bişibdir. Çox gözəl bişdirib, çox gözəl alınıbdır. İndi isə iç hissələrini çıxardıram. Ortalarını bu cürünə oyub çıxardıram. Ortalarını oyub çıxardıqdan sonra qatlaşdırılmış südlə bir-birlərinə yapışdıracağım bu formada. Bir-birinə yapışdırdıqdan sonra təxminən 10 dəqiqə gözləmək lazımdır ki, bir-birinə tam yaxşıca yapışsın. 10 dəqiqə keçdikdən sonra bir-birinə yaxşı yapışdı və indi isə boyamağa başlayıram. Mən qırmızı boya, sarı boya, narıncı boya, yaşıl boya, bir də ki, gavalı rəngi boyasından istifadə edirəm. Alçaları yaşıl rəngdə edəcəm, şaftalını isə sarı boyadan, qırmızı boyadan istifadə edəcəm. Armudu isə narıncı boyadan, sarı boyada, gavalları isə gavalı rəngi boyasından batıracağım. Meyvələri bu formada boyaya batırıb 1-2 saniyə gözlədirəm ki, rəngi tam tutsun və salfetkaların üstünə yığıram. 1-2 dəqiqədə orada gözlədikdən sonra hər tərəfini şəkər tozuna batırıram. Bu formada şəkər tozuna batırıb kənara yerləşdirirəm. Boyanın içərisindən çıxardıb dərhal şəkər tozuna batırmaq olmaz. Üstündəki şəkər tozlar sulu vəziyyətdə alınır. Heç də yaxşı görsəmir onda. Mən meyvələrin hamısını şəkər tozuna batırıb çıxardım. İndi isə baş hissələrindən yarpaqları düzürəm. Mən təbii yarpaqlardan istifadə etdim. Həyətdən yığmışam bu yarpaqları, yuyub qurutmuşam. Gördüyünüz kimi artıq meyvələrim hazırdır. Çox gözəl, çox mükəmməl alındı. Görünüşü qədər dadı da gözəldir. İçi pambıq kimi yupyumuşaqdır. Hər kəs hazırlasın. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın. Və videolarımı sonradan izləməyi unutmayın. İzləyən hər kəsə təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.